Sosial şəbəkədə Binəqədi rayonu 135 nömrəli tam orta məktəbin 9-cu sinif şagirdinin özünü məktəbin binasından atması ilə bağlı məlumat yayılıb. Məsələ ilə bağlı Bakı şəhəri üzrə təhsil idarəsindən APA-nın sorğusuna cavab olaraq bildirilib ki, idarənin əməkdaşları hazırda Binəqədi rayonu 135 nömrəli tam orta məktəbdədir. Hadisə ilə bağlı araşdırma aparılır. Məktəbdən verilən ilkin məlumata görə Binəqədi rayonu 135 nömrəli tam orta məktəbin 9-cu sinif şagirdi dərsdən yayınmaq məqsədi ilə 2-ci mərtəbədə yerləşən sanitar qovşağın pəncərəsindən atılıb qaçmaq istəyərkən yerə yıxılıb. Məktəb rəhbərliyi tərəfindən dərhal təcili tibbi yardım çağırılıb. Şagirdə ilkin tibbi yardım göstərilib. Məsələ ilə əlaqədar hüquq mühafizə orqanlarına məlumat verilib. Hazırda uşağın vəziyyətinin qənaətbəxş olduğu bildirilir.